de görüm. Vaziyet belədir ki... İkisindən birini xilas eləmiyorlar. Ya uşağı, ya da Həcəri. Həcəri. Onda bir həkim kimi sizi xəbərdar eləmək borcumdur ki, onun daha uşağı olmayacaq. Mənə Həcər lazımdır. Sonradan peşman olmazsınız ki, axı sizlərdə uşağı... Dedim ki, Həcər. Qanlı Zəmi filmindəki epizod kifayət edib ki, xalq öz qəhrəmanını övladsız kimi tanısın. Sovet təbliğat maşınının görkəmli şəxslərə qarşı yönələn məkirli siyasətinin nəticəsi idi bu. Yalan isə ayaq tutar, yeriməz. Həqiqət odur ki, xalq qəhrəmanları Nəbi ilə Həcərin 3 övladı olub. Dağlarda, taşlarda tabii çok güzel bir duygu dedemle nenemin resimlerini görmek, hikayelerini dinlemek. Qubadlının aşağı Mollu kəndinin girişindəki təbliğat lövhələrini görüb belə qürurlanır Məhməd Elturan. O, Nəbi ilə Həcərin oğlu Əhmədin nəvəsidir. Ulularının vətəninə uzaq Avstraliyadan gəlib. Bura sizin aşağı Mollu. Gəldik, çatdıq sizin kəndinizə. Evet. Yanmış orman. Yandırmışlar. Ermeni başka bir şey beklenmez. Doğaya da düşmanlar, insanlara da düşmanlar. Her şeye düşmanlar. İrerledikçe de göreceksiniz ki sizin kendinizi ne hale getirmişler. Korkunç şeyler. Gedek Həcərin mezarına. Duygu. Bunu anlatmak mümkün değil. Yalnız benim kan bağım var, nenemdir. Ama bu size ait. Bu topraklara ait. Güney Azerbaycan, Nahçıvan ve İran çok büyük topraklarda savaşmışlar, uğraşmışlar. Halkla iç içe olmuşlar. Enteresan olan şey. Hem de gurur verici bir şey. Mümkün değil, onu anlatamıyorum. Enteresan olan halk ne kadar çok seviyor. Ne kadar. Hiçbir insana rastlamadım ki Azerbaycan'da büyük dedemi ve büyük nenemi tanımasın. 1951-ci ildə Türkiyənin Qars vilayətinin Sarıqamış bölgəsində doğulub Nəbi Həcər soyunun davamçısı. Babası Əhmədin xalq qəhrəmanlarının övladı olduğuna dair qardaş ölkə arxivlərində saxlanılan sənədlərini də o üzə çıxarıb. Bu fakt bəs edir ki, Nəbi Həcər adı ətrafında yayılan söz-söhbətlərə nəhayət son qoyulsun. Her şey doğru ama tarihler şüpheli. Nasıl şüpheli onu söyleyeyim ben size. Babamın doğum tarihi de günü gününe değil, nenemin dedemin de. Qaynaqlarda Nəbinin 1851, Həcərin isə 1859-cu ildə doğulduğu qeyd olunur. 25 ilə yaxın çar və erməni zülmünə qarşı çiyin-çiyinə mübarizə aparıblar. Ona görə qaçaq düşürlər doğma el obalarından. Kaçak, kaçak da neyin kaçak? Kimin kaçağı? Niye kanuna karşı geliyor? Müslüman halka yapılan haksızlıkları dayanamıyorlar ve isyan ediyorlar. O isyanlarına buradaki halk da destekliyor. Hiçbir zaman bunları ele vermiyorlar. Qaçaq Nəbi Kərbəladan qayıdarkən Türkiyə-İran sərhədində yerləşən Larni kəndində cəsus pusqusunun qurbanı olur. Xalq qəhrəmanının yadigarlarını qorumaq üçün Həcər oğullarını Türkiyəyə qaçırır. Sonralar Xəlil İranın Maku, Əhməd isə Qars bölgəsində məskunlaşır. Öylə bir yerə yerləşmiş ki, Qarsda yol geçməz köyündə, aynı bu şəkildə mezarlık tepədə, köy aşağıda, köy güzel böyle ovamsı bir yere bakıyor, yemyeşil bura gibi. Ve aradan bir çay geçiyor. Karşı tarafta da dağlar var. Aynısını seçmiş. Bəs üçüncü övladın talihi necə olur?
Həcər az yaşlı qızı Zeynəblə vətəndə qalır. Təqib və təhdidlərə məruz qaldığından sonralar yaxın qohumu Həmzəyə ərə getməyə məcbur olur. 54 yaşında Aşağı Molluda vəfat edir Nəbilin qoçaq Həcəri. Onu kəndin ən görkəmli yerində torpağa tapşırırlar. İşğal dönəmində Həcərin məzarı dağıdılsa da, Qubadlının azad olunmasına sonra bərpa edilib. İndi bu məzar xalqın öz qəhrəmanına ehtiramının simvoluna çevrilib. Günel Habil qızı, Məmməd Bağır Kərimov, ASTV Xəbər.